Sesler katalogu. Ben Bakı'ya 54. yılda gelmişim. Ondan kabak benim ihtisasım başkaydı da, Arapların en yeni dövr tarihiydi. İndicə görkəmli tarixçi və şərqşünas Ziya Bünyadovun səs yazısını eşitdiniz. Bünyadov ölkəmizin ən görkəmli tarixçilərindən biri olub. Onun Azərbaycan tarixi kitabı indiyə kimi istifadə edilir. Ziya Bünyadovun özünün də dediyi kimi, o ilk olaraq ərəb tarixi ilə maraqlanırdı. Ziya Bünyadov tarixçi olmaqla yanaşı, özü də tarixi şəxsiydi. 1945-ci ildə Kapitan Bünyadovun komandanlığı altında olan bölük Berlin yaxınlığında 80 metrlik minalanmış körpünü ələ keçirmiş və əsas qüvvələr gəlib çıxana qədər bir neçə saat onu düşmənin aramsız hücumlarından qoruyub saxlaya bilmişdi. Bu igidliyə görə Ziya Bünyadova Sovet İttifaqı qəhrəmanı adı verilib.